Salam, hər vaxtınız xeyir. Bu 9-cu video dərsimizdə sizə çoxsaylı işçi vərəqləri əsasında bir pivot cədvəl hazırlamaq qaydasını göstərəcəm. E, yəni hal-hazırda bizdə 3 e, Excel sheet-ində ayrı-ayrı məlumatlar vardır və e, bircə xüsusiyyəti vardır ki, həmin Excel cədvəlləri tam identikdir. Yəni sətirlər və sütunların sayı eynidir. Burada bizdə qədim şəhərlərimiz olan, Qarabağın gözəl şəhərləri olan Şuşa, Şuşada yetişən dərman bitkilərinin adlarıdır. İkinci Excel sheetimizdə Kəlbəcər və 3-cü Laçın adlanır və gördüyünüz kimi məhsullar eynidir, ayların da adı eynidir sütunlar üzrə və burada satış məbləğləri sadəcə fərqlidir. Biz bu 3 Excel ə, işçi vərəqindən konsolidasiya edilmiş bir pivot cədvəl yaratmaq istəyirik. Bunu necə edəcəyik? İndi onun yolunu izah edəcəm. Bunun üçün bizə Pivot Table və Pivot Chart adlı wizard adlanan bir menyu lazımdır. Onu aktivləşdirmək üçün siz shortcutdan istifadə edə bilərsiz. Yəni öncə Alt də sonra p düyməsini basmaqla və ya xod və ya xod fayl menyusundan options hissə və advanced customize ribbon burda menyu hissə menyuda olmayan komandaları seçirik və pivot adına gəlirik Pivot Table and Pivot Chart Wizard. Bunu biz e, Excel menyumuza əlavə edə bilərik. Çünki standart olaraq by default həmin menyu görünmür. Buna əlavə eləmək lazım, lazımdır. Gəlin bunu e, əlavə edək hər hansı bir hissəyə. İndiki halda mən bunu gəlin bura əlavə edək Home menyusuna. Baxın bu hissəyə düşdü və OK basdığım zaman ə menyu aktivləşdi. Yenə deyirəm, shortcut olaraq isə Alt D və P düymələrindən istifadə edəcəyik. Bunun üçün edirik biz ilk öncə 1-ci sheetimizə gəlirik, yəni bu hissəyə. Burdan Pivot Table və Pivot Chart Wizard menyusunu çağırırıq. Mənim datam hardadır? Nə etmək istəyirəm? Datamdan multiple consolidation ranges bunu seçirik pivot cədvəli saxlayırıq və next düyməsini basırıq. Və burada artıq I will create the page field, yəni belə deyək, hər bir səhifəni əllə daxil eləmək üçün ikinci seçimi edirəm. Next. Bu zaman artıq range, aralıqları seçmək lazımdır, hansı diapazonlardır. 1-ci Excel sheet-indəki diapazonu qeyd edirəm. Mənim diapazonum bu hissədən başlayır və bura kimidir. Add, əlavə etdim, düşdü ikinci diapazonu seçmək üçün mən ikinci şitə keçirəm, Kəlbəcər adlanır. Gəlin burdan da diapazonumuzu seçək və yenə ədədəy. Gördüz ikinci Excel cədvəlimdə düşdü və üçüncü hissəyə keçmək üçün yenə aşağıda Laçın səhifəsinə keçirəm və burada da cədvəl aralığını seçirəm. Əlavə. Ədəd etdikdən sonra hər 3 səhifəm artıq düşdü. İndi hər bir səhifəyə düşdükcə how many page fill do you want? biri basıram və adını yazıram sadəcə. Bura Şuşa qeyd etməliyəm. İkinci burda adını qeyd elidirəm. Və üçüncü seçib yenə adını qeyd edirəm. Mütləq sheetin adı olmalıdır. Excel işçi vərəqinin adı olmalıdır və next düyməsini basıram pivot cədvəli mi harda qurmaqı soruşur? Yeni səhifədə yoxsa mövcud olan hər hansı bir səhifədə? Gəlin yeni səhifədə və finish düyməsini basaq. Gördüyünüz zaman aşağıda yeni bir Excel cədvəli, Excel səhifəsi yaratdı və burada bütün məhsulları əlifba sırası ilə sıraladı və ayların adının da olduğu kimi saxladı. Adi pivot cədvəldir. Burada bütün şəhərlər üzrə satışların gəlir və yuxarıda avtomatik filtr yaranıb. Filtri açdığım zaman məndə Excel cədvəllərimin adı çıxır. Yəni buradan da seçim edə bilərəm əslində və ya xod pivot cədvəldəki kimi üstündə 2 dəfə məbləğlərin üstə 2 dəfə basdığım zaman yeni bir səhifə yaradır və həmin üstünə basdığım məbləğin nədən ibarət olduğunu göstərir. Biz əgər yoxlasaq, Çobanyastığı, Şuşa şəhərində 4179 baxın burdadır. Laçında 1985 eyni məbləğ gəlir və 995 Kəlbəcərdə olmuşdur belə. Düzgün olaraq cəmləmişdir. Pivot cədvəlimizə gəlib. Baxın burdadır pivot cədvəlim. Bu hissədə komponentlər çıxır. Əgər mən bu pivot cədvəldə analiz menyusunda change data source Yəni belə deyək, bunun datanın mənbəyi nədən olduğu, hardan gəldiyini görmək istəyirəmsə bura bassam əgər, mənə belə bir bildiriş gəlir ki, bu müxtəlif çoxsaylı diapazonlar əsasında yaradılmışdır və bunu redaktə etmək üçün, bu mənbəni redaktə etmək üçün biz yenidən həmin wizard səhifəsinə keçid etməli. Bunun üçün home menyusunda əlavət etdiyimiz wizard səhifəsini açıb back, yəni geriyə qaydırıq və hər hansı bir diapazonumuza redaktə edə bilərik. Yalnız bu halda mümkün olur. 9-cu dərsimiz bu qədər. Pivot cədvəl haqqında çoxsaylı sheet-lərdən, çoxsaylı işçi vərəqlərindən bir pivot cədvəl yaratdıq. Bu konsolidasiya üçün çox ideal bir seçimdir. Bizim dərslərimizi gözləyin, sağ olun.